Yandım şəmtəm, zülmətdən nura çıxan xalqı can verdi, torpağı qaytardı. Ruslan sən, könüllərdə qaldın. Allah üçün, candan keçməkdə şəhadət var. Göstərdin səndə nə qeyrət var. Dün qismətdə şəhadət var. Oldu oğlum nişanə tək Ruslanla. Dedim qalıb, dedim mən olmasam mənim izim qalıb. Ruslan sənə qəlbimdə sözüm qalıb. Torpaqlar üstündə canım verər. Torpağın altında tənha qalıb. Şəhadət şərbətini dadan şəhid. Allaha canım verib cənnət alıb. Torpaqlar üstündə canım verər. Torpağın altında tənha qalıb. Şəhadət şərbətini dadan şəhid. Allaha canım verib cənnət alıb. Sənsiz qardaş, bu qəm mənim qəlbimi yandırdı. Fələk səni qanə boyandırdı. Bu dərd məni candan sandırdı. Şəklinə xəlvətdə baxar ağlar. Ailə gəd yaşda qara bağlar. Qəm gün ürəklər sənə ya saxlar. Üstümüzdən əsdi kədər yelləri sərt oğlu. Üçdü mənim qəddimi dərd oğlu. Haqqım alaldı sənə mərd oğlu. Torpaqlar üstündə canım verər. Torpağın altında tənha qalıb. Şəhadət şərbətini dadan şəhid. Allaha canım verib cənnət alıb. Torpaqlar üstündə canım verər. Torpağın altında tənha qalıb. Şəhadət şərbətini dadan şəhid. Allaha canım verib cənnət alıb. Bir də hərkəs salamlayıram. Bugün bizim Qaraoyun İlatının Türkiyənin şəhidi Ruslan Ramizoğlu'nun düğün ocağındı. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Bugün Ruslan özü şəhidlər xiyabanında olsa da onun ruhu bu divarlarda gəlir. Allah onun ruhunu şad eləsin. Rəna bacım, sən anasın, qəhrəman anasın. Ana üçün, indi düzdür deyirik təsəlli verir. Ana üçün evlad ürəyini parçası, o sənin canından ayrılır. Bunu da başa düşünür. Ancaq ona görə ayrılır ki, o vətən üçün ayrılır, dövlət üçün ayrılır, bizlər üçün ayrılır. Sən azad gəlməlisən, başımız eləməlisən, çünki sənin üç oğlun var. Hətta o biri oğlun da bununla bərabər gör, necə sən mərhəmətli, dəyanətli, rəşadətli anasan ki, iki evlad Allah eləməz. Vətən onda savaşa qalxır və biri şəhid olur, onu da Allah tala salır. Yəni onun da taleyi ki, səndə ürək var, səndə cəsarət var. Allah atanın rəhmət eləsin. Allah sizə səbir versin. Bizim səbir Allahın adıdır. Ona görə vətəni də kimsə qorumalıydı. Demirik ki, vətən ananızdır, onun qeyrətinin, namısının. Bizim vəbşi Qaraoyun il atanın, nəyəcə Qaraoyun? Biz hər yerdə, hər məclisdə, hər tədbirdə müəllim də bilir. Mən deyirəm ki, bax bizim, mənim bacım, bacım olur deyirəm, bax belə şəhid olur, biri gizir, o da gedib, qazi olur. Onu dövlət sizi başınıza salar. Öyle de o biri o gün mən söhbətlər elədim, o biri oğlum. Bir yerdə olublar, o da yaralanır. Gələk bizim dövlətimiz, tam səmi deyirəm, bunu Ali Başkomandan bilmir ki, şəhid ələlərinə, ya qazi ələlərinə belə bir canlı olur.
məsələni də qaldırmaq lazımdır ki, hər bir qayğısından dövlət, çünki bu dövlət üçün gedir, vətən üçün gedir. Bəzilərinin oğlanları qaçıb, gizlənəm də sənin oğlanları. Ona görə bir yığışmışıq, bu günü də gəldi şəhidlər yabanında, 27 sentyabr anım günüdür. Bu, ümumi şəhidlərin, vətən müharibəsində iştəyəsiz gələnlərin anım günüdür. Yəni, ilk şəhidi biz 27 sentyabrdan əşsuduma başlayanda, Qarabağ torpaqlarını azad edəyəndə biz şəhid verdik. Ancaq sənin balan, bizim bu balamız, Ruslanımız bu oktyabrın birində vətənin azadlığı üçün Skoşan, Ağdərə, Laçın bölgəsində qəhrəmancasına döyüşüb. Və həmən gün mən aldığım məlumatı görə TAG-ın komandiri bir şey dedi, birinci Qarabağ müharibəsində bizi niyə uduzdu? Çünki irəldə birlik yox idi, komandirlər darxalı gedirdi. Və ona görə Azərbaycan həm də pərakəndəli idi, vahid ordu yox idi. Ancaq bu ikinci Qarabağ müharibəsində şükürlər olsun ki, Azərbaycan ordusunda bir dənə fərar oldu. Hamı vətən dedi, ağız birliyi, oğuz birliyi, bir çəbəy orunda başdan alı baş komandan birləşdi. Və bizim bu TAG-ın komandirləri, bizim zabitlərimiz əskərdən öndəki. Əgər əskər də görürsə, bunun TAG-ın komandiri irəldə gedir, o canını da verəcək. Neçə bizdə müəllim bilir, dövlət adında bir şəhid, bizim qazimiz var, ayağının biri yoxdur. Deyir, nətər, deyir ki, hər gündə gedir şəhidlər xiyabanda, komandirini görürəm status quo üstündə. Sonra çağırdım, dedim, nə məsələdir? Deyir, müəllim, mən onu da gördüm ki, ayağım qalmışdı bir ayağımı istəyir. Və ayağını bitər sarıyanda, deyir, məni komandirim çıxardanda, deyir, komandirim öldü. Fikir verir. Komandir özünü görür, bunu qan aparır orada, komandir yanı onu çıxartmasıydı. Orada ölmüşdü qan aparır. Deyir, komandir məni çıxardı, söz gələndə onu sınav verir. Fikir verir, komandir, bu ilə komandir. Və həmən gündə bu Ağdərə orunda, su qovşan orunda 32 nəfəri erməniləri amansızcasına bunlar qətlə yetirir. Və bir dənə TAG-ın komandir zabit bu rəhmət edir, dünyasını dəyişir. Gör, bunda nə qədər vətənpərvərliyi yüksək, vətənə bağlı, vətənə sevgi. Bu da haradan gəlir? Ailədən gəlir, beşikdən gəlir. Uşaq evin güzgüsü, evdə nə var, gözün açır, nə görür? Bunu da bu hərb sənətini seçmişsə, siz onu gələ fikirləşirdiniz, bu hər an şahid ola bilər. Çünki bu, bunu ürəklə getmişdir, öz istəyinlə getmişdir. Yəni, hərb sənəti belədir ki, həmşə savaşlarda olursan, vətənin azadlığı üçün, torpağın azadlığı üçün öndə gedirsən. Allah rəhmət eləsin, bir daha deyirəm, mən bacım, valla ağırdır, ancaq sən başını uzadın. Böyə də bir şeydir, bax, bu gün hamımız var burada, bax, istəyirli, sinir yoldaşları gəlir, sağ olsun, hər biri, işi var, cüzvatı gəlir. Biz büyüyüm varıq, sabah oləyəcəyik, unuduracaq. Ancaq bu Ruslan balalar, bu şəhidlər, neçə ki Azərbaycan adında məmləkət var, dövlət var, millət var, Azərbaycan dili var. Bunlar sadəcə, yəni fizikicə, cismən ölsə də bunlar qəhqərə köçdü. Gör, neçə milyon, 50 milyon, 100 milyon Türk dünyasının qəlbində yaşayacaq. Yəni bizim orta məktəb uşaqları da, bizim bahçə uşaqları da fikir verin. Son dövrdə də mən o gün baxdım, vəbşət Sumqayıtı hərbi vətənpərvərlik sahəsində maşallah. Sizin təhsil işçilər olsun, orta məktəb uşaqları, bahçalar da hamısı gəlir, gül bu. Bunlar bunu həməşə bu yaşayacaq olur. Bak, bir dəcələr Şamilat, bir mübari savaş ki, Ruslanlar bu qəlblərə köçdü. Bunların məkanı bütün Azərbaycan xalqının, Türk dünyasının qəlbində. Ona görə başın sağ olsun deyilə, başın uzatır, sən sərbəst, hər bir yerdə, bacım, valla sən bacımla da seçim, hər yerdə də bilirməlim, deyirəm, mən bacım olur, şəhid olur, mən elə getməliyəm. Yəni, bacımsan. Hər yerdə başını deyir, Allah sənə səbəbini göstərir. Allah bütün qardaşlarına, bacılarına səbəbdir. Allah atan-anana qəni-qəni rəhmət eləsən. Sən halal zəhmətlə, alın tərinlə sizi böyütdülər, namusla, qeyrətlə. Sən də nə əzəb-əziyyətlə o dörd oğlu böyütdün, gözəl balaları var. Onlar da fəxr edəcək, savaşçı mənim əmim, mən filan kəsim, Aslanın qardaşı oluyam, mənim əmim olur. Bizəm bu uşaqlar üçün deyil, məktəbdə də öyrənəcək, əsgərlikdə də öyrənəcək, həyatda da öyrənəcək. İndi burada onlara asubəvəri şahidir. Bu, bunu qazanırsan, saçının fikir verir. Yəni, sənə saçın ağdadır, qardır. Gör, ana nə qədər qəlbən sarsılıb ki, qardır. O, yox, ağ başqa şeydir. Bu qardır, dağların başına qardır, sən başına dönərəm. Mən sənə səbir diləyirəm, valla mənimlə çox yanılarım, çox şey deyirəm. İndi təsbir yazı da yazaram, mənimki də odur ki, əlimdən necədir bunu deyirsən.
Her bizim ya bu kızlar da çok sağ olsun öyle olanlardı. Her yıl ana günde bizi yaşa, bunu ana, bizim başkası da teselli verme, ne verebilir hiç. Sen de bizim bacımızsın, seni çok seviyorum. Allah senin bacına da, bizim senin yoldaşına da gani gani rahmet eylesin. Onun mekanı cennette olsun. Ben de bir daha her bir canına da teşekkür ediyorum. Allah bu insanı da kabul eylesin, ecretecek misiniz? Valla başınız ustadır, sabır olun, nevelerin var. Hayat devam edin, sağ olun. Bu da var. Bir daha ben balamıza Allah'tan rahmet dileyim. Şaza senin yerlerine müpüre, karşında baş eğren. Sen baş tut. Öyle bir senin oğlun yaşayır, el ona da artık yaşayır, sabır. Oldu çok sağ olun. Rahmet evet, sana da o defa geldiğiniz zaman. Ben kardeşim, o sağ da Allah'a şaba verdi. Bilirim sen de hastalanmışsın. Öz derdin bir yana, bala derdin bir yana. Fikir büyük, karaciğerce bu da fikirleşmeyesen, hesaplaşmayasın. Gözlüyesen Allah sağ da şaba versin. Sizin yaşamaya mənim ve hakkınız var ki, bunun adını yaşadırsınız. Nevelerimiz var, balalarımız var. Allah sabır versin. Allah sabır versin. Çok sağ olun Şamrat müəllim, minnətdaram gəldiniz, zəhmət çəkmisiniz, gəlmisiniz. Bunun üçün də zəhmət çəksiniz ki, onun şəhid yaxınını ərsiniz. Bir gün zəhmət çəksiniz. Allah sizə razı olsun, haqqınızı halınız üçün. Sizdən çox çox razıyam. Çox minnətdaram sizdən. Bizim cəmdə şəhid olursunuz, Reynanı sizin yoldaşı olmuşsunuz, indi onu bir xatırlayırsınız. Sizə də çox sağ olun, sizə təşəkkür minnətdaram bildirirəm. Allah sizə razı olsun, Allah sizə kömək olsun. Siz yaxşı gedirsiniz. Her bir düzdür. Ruslar şehit oldu, silahı getirdi. Sonra Ruslar gene tüm dala kaçtı. İnanırsa o muharibə qurup sonra 40 gün ben yuxu yatmadım. Qurdum ki bu şehit oldu, ben onu şehit oldu. Ne olur, onu şehit oldu, yaşayan məlik. İlə bir gün çıkıyorum ki, mənim skoru ilk tak yıxılmışam, polisler mənim şey yaparım. Kum əsmişdim, orada başıma çok işler geldi. Aydın, bir il məxəstanlarda oldu. Sonra muharibə qurup da sevindim, olsa özürməyirdim. Allah səbrinizi versin. O şahıftan da bəlk qorxdum ki, bu da şəhid olsa da bir şəhid demək olur ki, deyirik. O da orada yaralanıb bizə bildirmək. Kəndi bu lastınızı yaralanıb, heç bizə məlumat bizə bildirmək. Bilənlər qorxma bizə deyirmək. Uşaqlar bir maha deyirmək. Çox sağ olun, minnətlərimə təşəkkür edirəm. Zəhmət çəkmisiniz, çox sağ olun. Allah sizdən razı olsun. Tüm şəhidən Allah'ın əllərini yaratırıq. Allah sana sağlık versin. Bütün şehitlerimiz Allah'a rahmet eylesin. Evvela ben de hanı salamlayıram ve hamıya baş sağlığı verin. Düzdür, bugün danışmak çetin olsa da, ben özüme borç bilirim ki, ben bugün bu şehidimiz hakkında danışım. Elə bir ailədəyik ki biz. 1997-ci il iyun ayının 6-sında bu aileye güzel bir oğlan dünyaya göz açdı bu ailede. Ve hiç kim bilmirdi ki, bu oğlan hakikaten gelecekte bizim halkın, Azerbaycan halkı için düşmən karşısında çəpər olmağa gəlib bu oğlan. Hakikaten de bu oğlan düşmənə çəpər oldu, canını fəda verdi. Ve büyüdü, hərbi xidmete yola düşdü, cəbhəyə yola düşdü bu oğlan. Düşmənlərin karşısında 30 ilə yaxın düşmən işğalında olan torpaqlarımız uğrunda vuruşdu. Ve hemen o işğal nəticəsində, işğal zamanı ermənilər tərəfindən güllüyə tuş geldi ve şəhid oldu. Həmin bu şəhid Məmmədov Ruslan Ramiz oğludur. Ve biz bu Məmmədov Ramiz Ruslan oğlunun karşısında, onun ruhu karşısında ömür boyu baş eğəcəyik. Heç vaxt o bizim yadımızdan çıxmaz. Ve onun timsalında biz bütün şəhidlərimizə Allah'tan rəhmət diləyirik. Ruhun şad olsun Ruslan, benim kardeşimin balası, bacımın balası. Allah sənə rəhmət eləsin, qəbrin nurla. Kardeşimle ben tek taraflara su kovuşan istikametinden. O bilmem düz bir ne dedi. Biz tarafta da deyirler Ohayan sertti. Onlarda da deyirler bu Beylakan istikametinde de deyirler Ohayan sertti. Fizuli tarafı. Ya orada o Fizuli tarafı büyük. Bizde de deyirler ki büyük bir. Onlar öyle bir siyaset işletmişler. Demeli üç eşalon kurmuşlar. Birinci eşalonda güya şeydi, müdafiye şeyi tutmaya kurmuşlar. İki eşalonda da yerleşmişler. Demeli uzuma geçirdim, bırakırlar bizi. Ondan sonra namusdan vururlar, kırırlar, öyle hile gelmelerdir. Deməli, Mübariz İmramov rəhməti bizim hərbisədə olub, bizim hərbisədən gizli Mübariz İmramov. O da Təşimov aprel döyüşlərində
bizim istikamette olur. Ondan sonra vəzifə verilir, rəhməti bağlatışma. Özü şəxsən. Deməli, Mübariz İbrahimovun qabağında elə bu şeylər qurmuşlar ki, tam bunçer tam da. Açılırdı belə, nədir, betonlar. Açılırdı, oradan nəmrutla atırlar, təzədən bu şeylər bağlanır. Bax, elə bir şeydir. Elə bir şey, onu bizim hərbçən bir kəşfət bölüyü olanların. O, çünki bizə Bakıdan gəldilər köməyə, oranı bir sutka əziyyət çəkdilər, oranı götürə bilmədilər. Çünki həm ərazini tanımırlar, həm ərazini tanımırlar, həm şey tanımırlar. Onu ancaq elə bizimkilərin vücud vaxtında deyirlər, məsəl üçün, ay, nə bilim, Balaca kətdə 642 şəhid verilər, bu nədir, bu nədir? Yox, hə, çünki o strateji mövqələr var, deyirlər, Füzulda, ən çox Füzulda şəhid olub, ən çox olan filan yerdə şəhid olub. Çünki o, həmin o yerlər strateji yerlərdir. Onlar Ağdərə ki alındı, Şuşa ki alındı, şu qalıqlar, onlar düşdülər Akurjeynə. Akurjeynə düşdülər, ondan sonra arası bir 25 min neçə mülkü onların ordusu qaldı arada. Yəni, böyük bir ərazidə, indi bizim sağımız şeydir, Murovdağ istiqamətidir. İndi canan kapitan bilər, o Murovdağ istiqamətidir, bizim bu tərəfimizlə Ağdərənin böyük tərəfi. O həmin o düz sentyabrın 27-si 8-in yarısı dedilər də, 8-in yarısı dedilər, müharibə başladı. Bir dənə şey deyim ki, türklər harisa bir 3 ay qabaqcadan gəldilər bizə təlimləri keçməyə, təlimlər. Yox, yəni deyirəm, bizim camaatdan danışmaq istəyirəm ki, bizim həm əsgərlərdən, həm də şeylər. Onlar özləri gəldilər, bizim həm əsgərləri, həm zabitləri, həm də cizləri mətəl qaldılar ki, biz dünyada bəlkə belə bir şey yoxdur. Yəni, bunlar bizim millət kimi, əziyyət çəkən millət, qeyrətli millət mümkün deyil olsun. Həqiqətən dilədir. Mən orada şəxsən gözümdən gördüm də, mülkü cəmaat hərbiçi ilə necə kömək edirdi, ya bayaq da hərbiçilər öz olsun, kasıb təbə qalmamışsa, necə kömək edirdi. Yəni, demək olar ki, heç nəyə ehtiyacımız yoxdur da, nə bilim, şeyindən tutmuş, sigetindən tutmuş, yeməyimizdən tutmuş, hər şeyimiz hamısı təmin olunurdu. Onlar da əsas gücü bizdə elə bir ki, bizdən onlar yuxarıdaydılar, biz onlardan aşağıdaydıq. Ona görə də ən çox içki ona görə verdi. Ayın 27-si başlandı, 27-sindən biri arasında ən çox içkimiz ondan oldu. O gün də şəhid əxvanına qeyd elədim, bunlar əsas eşolonun birini buraxmışlar, bizi vermişlər qabağa, oradan qırırlar. Həmin Ruslancinin tağımı, bateriyası 62 nəfərdən ibarət idi. Ruslanın tağımı, Ruslan qabağa durub ki, mən gedirəm. Biz elə xəbər eləyəm, hər bir saatdan bir danışırdıq biz ki, əlaqə saxlayaq, görək nə tərdir, nədir, nədir. Mən ondan qabaqdaydım, set biraz zəif idi. Mən çıxırdım bir şeyə, böyük əraziyanın dağındı, təpənin qabağına çıxırdım, oradan zəhləşirdi, təzdən şey edirdim. Ki, xəbər eləyib, ayın 29-cu gün gecə, 29-cu öz tağımınla bir yerdə, həmin o hansı ki istiqamətlər var, deyirəm, o strateji mövqələr, oradan bizim namətlə vururdular, irəliləməyə qoymurdu. Həmin istiqamətdə gecənin gibi birləşiblər, həmin erməni postunu dağıdırlar, iki erməni postunu dağıdırlar, ondan sonra bizim yolumuz açıldı, elə Ruslanca şəhid olandan sonra oktyabrın birisi girdi, təməmsə, ayın üçü de təməmsə, bayraq sancıldı. Onların namətləri, yəni o deyirləri, ay, nə bilim, bu boyda kəndə bu boyda yox, onlar, hər qıb strateji mövqələr var, onları alandan sonra yollar açıldı. Həm də bir Füzuli istiqamət, bir də o bizim istiqamət, çox çətin istiqamət idi. Erməni deyirləri, ay, nə bilim, onlar kimi yəni, qorxaq millət yoxdur. O hiləgərlər, həddən artıq hiləgərlər. Elə, bir də qəddarlar. Çox qəddarlar. Müharibədə heç bir şey, evə, heç bir ölkəyə, heç bir nə bilim, ailəyə arzulanmıyor. Müharibə çox çətindir. Hər gün 10 ildən artıq da 11-12 ildir xidmətləyəm. 10 çətinlərini görmüşəm. Nə olduğunu da bilirəm, iki müharibə, aprel döyüşlərində doğmuşam, o döyüşlərdə doğmuşam, yəni nə əziyyət olduğunu bilirəm. Düz demir deyə bəyəm, məsələn, hamımız deyirdi, ay, hər şey yaxşıdır, hər şey yaxşıdır, çox çətin idi. Oranın əziyyətini də görmüşüm, şeyini də görmüşüm. Yəni, balaca əsgərindən tutmuş, böyük əsgər, yenə deyirəm, bizim millət həqiqətən qeyrətli millətdir. Mən hər şeyimizi əlimizdən almaq istəyirəm bu 30 il ərzində, amma yecana bizim milli qeyrətimizi əlimizdən alamadı. Yəni onu da gördüm ki, həqiqətən balaca bir əsgərimiz nə qəhrəmanlıqlar elədir. Biz çox əsrlər olsun ki, çox unutqan millətdik, deyirik. Hələ 1905-ci ildə dədə-babalarımız deyirik, 18-ci ildə, 45-ci ildə, ta həştəsək. Neçə bir əsrdə bir 5 dəfə bizi qov vermələr. Getmişik Azərbaycana, Türkçüya, getmişik. Və unutqan bilə, yenidən gəlmişik, barışmışıq və yaxud düz dedim. Bu təbliğat düzgün getmir, məsələn, tamam elədir. Bir şey deyim mən, bayındı orta məktəbdə oxuyurduq Gölkən kəndində, bizi 8-ci sinifdən hərbi bankoma aparırdı. Biz iki erməni kəndindən keçməli olurduq.
Erməni haqçının uşağı deyirdi, Aymar tını yat, Esa Turka. Yəni, türkü vəhşi obrazında göstərir ki, müsənin türkü. Biz de bizim analarda deyirdi, yat, Xoxan gələcək, Xoxan gələcək. Belə deyir, bu günah bizim analarımızda. Onlar olmayan bir soyqırımı, 1915-ci ildə ermənilər götürür. Bu, elə bir şey olmuyor. Ancaq biz dünən baş vermiş Qozalı hadisəsini dünya subit eləyənmədik. Bütün dünyanın göz önündə oldu. Unutqanı, bəli gənclərə aşılamaq lazımdır. Bir düşməni, biz heç bir millətə qarşı bizdə nifrət yoxdur. Düşmənimizə düşmən olmalı. Yəni bizim bir düşmənimiz var, erməni. Bizim dedəmiz, babamız bunlar belədir. Kompakt oldu, hücum edəcək. Tək oldu, elə dilə salacaq səni. Bu, bunlarla barışmaq mümkündür. Sağ olsun Ali Başkanım. 300 min oradan Azərbaycan türkləri gəldi. Nətər dünya ayağa qalmadı, indi 30 min erməni Qarabağdan çıxıb. Onu da 90%-ı İrəvan vətəndaşıdır, yəni, öyle kafamla. Gəliblər yaylaq üçün, görürlər mənzərəni. Mən orada üstdən bir şey gördüm. Buyur. Aprel döyüşlərində gördüm, burada yoxdur. Deməli, o qədər qorxaq millətdir. Onu bilir, qanının qorxu. Minamyotun şeyi var, nədir o? Minamyot topdan biraz balac olur. Deməli, zəncirlə əsgəri bağlayırlar ki, əsgər qaçmasın. Bəli, zəncirlə, bizim ki, əsgər vurubdu. Dedi ki, şu zəncirlə belə bağlayırlar ki, qaçı qorxaq millət. Qararəlik, onlar da qararəlik çox olur. Yalanan deyirlər, ay belə, ay nə bilim, qorxmalıq dağda duyuyor, onlar qorxaq millətdir. 10 min Ferrari var. Qorxmalıq, çox qorxaq millət. Bizdən bir dənə yoxdur. Yox, çox qorxaq millət. Deyir də bala, mən 5 il Ermənistanda aç görmüşəm. Bunlar elə ki, vardır, bunlar bir dəyət həmiyyət, bu hadisə bir olur. Hələ söz üçün haqlı idi. Hələ söz üçün almaqda bu hadisə baş verirdi. 100 ildə 5 dəfə. Deyirdi, mən müharibəni görmüşəm, deyirdi. Xalasız, məsələn, öyüşəm, qalıb qaçmışıq. Axırı deyir, bir şey oldu, deyir, duman başlı, ermənilər üzəri üzəri kişi qoşsun, deyir, üzəri bir-birini qırıbdır. Mən Rəna bacımı, ana müqəddəs bir varlıqdır. Deyir ki, buyururlar Allah Taalanın qəbuluna ki, niyə analardan, qadınlardan peyğəmbər yoxdur, hamısı kişi var. Estağfurullah, Allah Taala buyurur ki, çünki bütün peyğəmbərlər ana bətirməz gəlir. Yəni, ana müqəddəsdir, ana peyğəmbərlərdən. Deyir ki, cənnət anaların altındadır. İndi, Rəna bacı, sən anasın. Onun timsalında bir ana şeyini deyəcəm, buna da məclisi, çünki Ruslan anasıdır. Resulan kimi bir oğul dünyaya gəlir, o da atasıdır. Təpər var, bizdən təpər var. Ana bir dağ enər deyil, onu duymaq nələr deyil, ona qıymaq hünər deyil. Hünərini öymə dünya, gələnəmaz eymə dünya. Onunla qoşa şənəmaxı, qıysan yanar sinəmaxı, ona qurban mənəmaxı, qapısını döymə dünya, gələnəmə deymə dünya. Anam gizsə kör olaram. Öz ömrümə gör olaram, dar köynəkdə qor olaram, düyün düşər, düymə dünya, cəlanıma dəymə dünya. Demə mənə candan qorxan, zalim bəydən, xandan qorxan, kişi deyil qandan qorxan, doğra məni qıyma dünya, cəlanıma dəymə dünya, cəlanıma dəymə dünya. Sən həqiqədən anasın, əsl anasın. Allah bizə Ruslanımıza qəni-qəni rəhmət edilsin, məkanı cənnət olsun, nur içində yatsın. Vallahi ölməyəm. Bu ölməzliyə qoşur. Ömrün uzun olsun. Sağ ol. Allah sizə razı olsun. Gəlməz. Sağ ol. Gəlməzək. Elə dedi ki, şəhid atası, anası həm də yol gözdür ki, yəni şəhidini yad eləsin. Hə, təsəlli tapsın. Nə qədər ki, bu evi atsan da, qapı atsan da, görəndə, şeyləndə, yəni həqiqətən az da olsa, ürəklərində şey təfəq olur. Allah səbir versin. Allah səbir. Siz də sağ olun, qardaş, sən də qalasın. Sadəcə qardaşınla o təsirətlər danışırsan, onu ruhu şahsı ki, bax, belə bir qardaşım var. Hamımıza, onu uşaq, hamımıza. Birinci maaşını aldı, alan kimi məclisdə çıxdı. Birinci maaşı alanda gəldi bütün qardaşlarına, atasına, hamımız elədi. Mən onu o vaxtı Püşyalanda, Prav alanda kömək elədim Pravasını almağa. Sentiabrən dedi, müharibədən qabaq idi. Mənim adımı gizincəyə gedib Gəncədə şey yazdırdı. Nədir, Prav almaq üçün məktəbi yapdırdı. Avtoşkola yazdırıb, avtoşkola yazdırıb ki, oktyabrədə mən də səhv Prav alacaq. Elə o əhv müharibə əvvəlində də maşın axtarırdı. Elə bir əhv müharibədən bir əhv əvvəl çox danışmıyor. Bunu bəlkə siz bu adını unutun deyə. Müharibə maşın əvəzgarıdır, həddindən artırdı. Mən getdi, biz görəm maşın gətirib dənə, müharibədən bir əhv əvvəl. Nolan biz nə idi, həvəsiyib gətirib. O da maşın satanda mənim iş yoldaşım çıxıb görünür. Gördüm, bəyənmədim. Dedim, Ustam, sənin adı valayıq deyir, sən zabitsən.
sənə ən mühteşem maşlanacaq. Bağışla da danışmışdım, eləmişdim, özümdə də bu ayda alacaqdım. Elə oldu ki, bazar günü çıxacaqdıq, 6-cı gün zəng elədi, şükür edəcəyik. Mən də elə ağla-ağla yalanırdım, hər yaxşı qismət oldu. Allah rəhmət eləsin. Allah səbrinizə səbr etsin. 2018-ci ilin iyul ayında getdi əsgəriyə, 2019-un iyul ayında da təxris oldu. Yanvar ayında sənədlərini verdi Ali Hərbi Məktəbə. Ali Hərbi Məktəbə fevral ayında sənədləri qəbul olundu. Mart ayının 2-sində kurs elətdi, Martın 2-sində. Təsadüfdən deyil oldu ki, həmin vaxtlar o karantin vaxtları oldu, evə də gələ bilmədi. Pandemiya var. Pandemiya vaxtına düşdü. Düz iyul ayında məmləkəsiydi o tovuz hadisələri onda da bıraxdılar. Onda da oldu ki, həm pandemiyaya görə, həm bu tovuz hadisələrinə görə evdə də çox qala bilmədi. Sənədlərini verdilər, pamuğu göndərdilər, Tərtərə mənim yanıma gəldi. Oradan da başladı. Tərtərdə sən birinci, onda su qovuşan deyil. Hə, birinci şey, Corcoranbu bizim ərazimiz, hərbisəmiz ərazimiz. Bir ucu Marquşa var idi, bir ucu Corcoranbu'nun tapları qovuşu torpaqda da. Bunu təyinatı verildi, Corcoranbu İranın tapları qovuşu kəndinə. Oradan da talış, su qovuşan Ağdərəsi. Yəni, gedəndən Səncər leytanat olub. Gedən gündən bir, düz şəhid olana qədər Səncərdə oldu. Bir dənə 6-7 ay ərzində bir dənə müharibədən qabaq ailələr buraxırdılar evə 5 gün, 3 gün. 5 gün, 3 gün buraxırdılar, bir dənə sentyabr ayın birində məcudə buraxıldı, gəldi 5 gün. Onda gəldi və başlayıcı da qayıtdı, getdi. Axırız dəfə nə vaxt gəlmişdi? Axırız dəfə sentyabrın birində gəldi, 5-də getdi. Bir ay, bir ay, bir ay, hamını başladı, çayla, çay ərzində hamını bir yerdə qoydu. Kəndim onda kiminə qaç buyurlar, millət müharibə olacaq. Üzərinə bardıq buyurlar, onlar bizə demirmiş, bizə şey demədik, xəbər var müharibə olmalı. Şəhid olan gününə qədər bu falan deyil, bilmirdilər ki, o qabaqdadır, demirdi. Elə bir də elə bu şey arxadadır, iyi, rahatdır, deməz. Xərb mövzu olmaz. Şehit olmaqdan yalnız saxlama mənlə danışdı. Allah razı olsun. Yox, bilmirdi ki mən. Bu şəhidi belə danışdı. Ondan nə qədər olur? Deməli, şəhid olmamışam bir gün qabaq. Mənlə dedim, axı o şeydə danışdı elədi, biraz qəmgin oldu. Oturub Səncərdə yemək vaxtı, yemək zəng gətirdilər. Güncülayın videolarda da var, YouTube-da da göstərir, yeməklərinə tər girdik. Deməli, şeydi, oturub Səncərdə şey, maxisi, yəni hərbi qulluqçusu gəlib yaxınlaşıb, gəl içəri, gəl otur çörək yeyək. Bu da deyib, istəmirəm, iştahım yoxdur. Məcbur tutublar, aparıblar çörək yeməyə, uzanıbmış orada Səncərdə. Gələndə görüb ki, yastıq qoyub yerdə uzanmış torpağın üstündə. Gələndə görüb ki, minamiotun qəlpəsi düz yastığın üstündə düşüb. Hə, onda mən zəng etdim ki, belə bir şey oldu, canımı qurtardım. Uşaqlar olmasaydı, bəlkə də mən yoxdum. Mən onda bağırıram, Səncərdə onlar yatır hamısı. Hamı Səncərdə yatır. Elə edəm, bağırıram. Kimi adial sərbi yatır, kimi gecələ bir simenlə. Müharibə başlamamışdan bu pula sevdana su bulacaq, sən ki, qazanmasam sövləri yatırdı. Hamı sənə sövləri bulur. Minə olsun yanında yatırmışlar, bizə deyim. Simenlə yatırmışlar, deyim. Hərbi səmiz də düz kəndin içindədir, nə? Ona görə hələ hamımız oradan çıxmışdıq, heç birimiz orada yoxdur. Sən nə vaxt gəldin orada? Mən gəldim, deməli, may ayının 10-unda. 2021-ci may ayının, mən Laçındaydım. Bir de sonra gəldim. Hə, Laçındaydım, hə. Mən heç, bu, Laçında verəndə sirtçap tutmurdu. Bir ay evdən mənlə xəbər tutmamışdı. Ayranı bacaramız, Allah səbir versin sizə, valla. Bu evdən getmədi, bu eldən getdi. İnsan var, evdən getdi, bu eldən getdi, bu 10 milyon, 100 milyon Türkdən getdi. Ona görə bu hər yerdə yaşayacaq, məktəbdə də yaşayacaq, bağçada da yaşayacaq. Küçadır, gələcəkdə də bax, indi bax deyəcəklər ki, Ruslan Məmmədov küçəsi, Ruslan Məmmədov məktəb. Ancaq biz onu qurub gedəcəyik. Ona görə səbir diləyirəm. Bu balaların Allah canını sağ etsin, Allah bunda tezliklə sağlam bana qoşsun. Sənin nəvələrin də başı diş gəzəcək, bütün nəslin də. Yəni bu bütün nəsl, el, obanı, elatın başını gələr. Allah məkanı cənnət eləsin, nur içində yazsın, Allah qalanlarına səbir versin, can sağlığı versin, nə ayırmaq olar, səbir Allah'ın adıdır. Ancaq səbir elə, mənim bana, mənim bacımın. Valla səbir Allah atana, anana rəhmət eləsin. Bu ölmür, valla bu ölməz deyə qovuşduruq, bu əlçatmaz deyə qovuşduruq, elədir. Şəhidlər ölmür ki, valla ölmür. Bir cismən olmasa da yaşayır. Her yerde yaşayacak, her yerde yaşayacak. Allah sabır versin, rahmet eylesin. Vallahi sabır versin.